Niye demirdin nişanımın kim olduğunu? Aysu, bak ben de indi öğrendim. Özün fikirleş, yanımda hiç onun adını çekmemsen. Ben bilmirdim, ben de indi öğrendim. Yalan danışma. Sen imişsen ile Ferhat'la bizim aramıza giren. Sevmir Ferhat seni, Ferhat beni sevir. Biz birbirimizi sevir, evleneceğiz işte. Ay kız kes sesini. Ne istiyorsan ülkerden. Ferhat benim kızımla nişanlıdı. Sabahtan nikaha gelirler. Nikaha gelirler. Ferhat'la biz bugün gidip nikah için arıza yazmışız. Gələt eləmişsiniz. Fərhad öz başına deyil. Hükər, gəl gedək. Lazım deyil. Mama ilə gedəcəm. Gəl. Gəl gedək. Lazım deyil. Necə axmaq olmuşam, mən necə axmaq olmuşam, mən necə görməmişəm. Necə, mən necə axmaq yerinə qoyub bu qız. Ay aman, gör kimi getirip salmışıq evin içine. Biriyle evlenir, o birisiyle koşulup kaçır. Hele üstelik benim nevemi de bədbəxt eləmək istəyir. Yaxşı ki tanıdıq, yoxsa bu kız başımıza hele çok oyunlar açardı. Nene. Anası necədirsə balası da elədi. Ülkərin heç bir günahı yoktu. Heç nədən xəbəri olmayıb onun. Heç oğlan da istəmirdi. İstəmirdi. Bəs anası deyir ki, sabah evlənirlər. Sən də götürüb qaçmışsan. Yaş oldu indi. Səni bura gəl. Neyinəm, sən tez ol cavab ver. Qurban olum, oğlum, eləmə. Bir dəqiqə işimə heç kim qarışmasın. Neyinəm, sən tez ol cavab ver. Ərzə yazmışsan, oyna. Hə, gedib ərzə yazmışam. Sonra, əccəb eləmişəm, ərzə yazmışam. Hə, sonra.